Salam olsun hər kəsə. Qız burcuna baxırıq. Görək bu 2023-ün son ayları sizə nələr gözləyir, nələr baş verəcək və də düşüncələrinizə nələr olub, ona baxacağıq. Özəl deyil. Bəzilərinizdə ola bilər 100 yüz göstərsən. Bəzilərinizdə ola bilər haz olsun. Bəzilərinizdə də ola bilər olması. Çünki fürsətdə hamma eyni şeyi yaşayır deyə bir şey yoxdur. İnşallah xeyrliisini göstərər, xeyir nəticələr olarıb. Şüncələrinizə kartlaçım olsa yenə əlavə eləyəcəm. arkeley nələr göstərir, nələr olur bu sistem? Davaşmısınız? Baxın. Yenə də niyə deyirəm bəziləri hər kəs özünə götürməsin. Çünki hamı eyni şeyi yaşamır, qardaşım. Nə olsun, eyni bürcdə çox insanlar var. Kimlərsə də dokument düzəltməklə əlaqəli çox savaşmış. Göstərir burdakı Çox savaş vermişsiniz, çox getib gəlmisiniz dokumentlərlə əlaqəli. Yəni dokumentlərlə əlaqəli savaşmışsınız. Göstərir. Kağızla, kağız məsələsi olubdu. Hökumətlə əlaqəli gediş-gəlişiniz olubdu. Baxın, yerdə göstərir gedişinizi, gəlişinizi və burada savaşınızı göstərir ki, həll eləmək istəmişsiniz. Nəysə də kağız məsələsi ilə əlaqəli dövlət qapısında çox gedişiniz, gəlişiniz olur ki, o dokumenti lişbə həll edəniyəm. Amma nəticəsini görmüsünüz. Çünki əldə edə eləmisiniz o kağızı sonuşda. Kimsə ola bilər evlə iləqəli olsun. Kimsə ola bilər maşınla iləqəli olsun. Kimsə də ola bilər ki, yəni çox ehtimallar var da, yəni onda onu özünüz düşünün ki, yəni, bu kağızla məsələ məsələ olan şeydir, hökumət qapsında olan bir məsələ. Kiminsə də işlə ilə əlaqəli də ola bilər ki, özünə nəsə dokument düzəltmək ilə əlaqəli gediş-gəliş olubdu. Xeyri nəticəsini görmüsünüz deyir. Baxın, burada qadın olsun, kişi olsun fərqi yoxdur. İşlə əlaqəlidir. O kağızı həll eləməklə xeyr olubdu sizə. Bəli. Kiminsə də deyir Bu kağız məsələsi torpaqla da əlaqəli olur. Yəni mal-mülk, bax belə şeylərlə əlaqəli də göstərir olubdur. Düşüncələriniz. İstirahət eləmək istəyirsiniz. Yəni fikrinizdə uşaq artıq o qədər yorulmusunuz ki, hər şeydən bezmisiniz də bu budikə gəliş, indi bir rahatlığa çıxmaq istəyirsiniz işlən olsun, həyatın gedişatından olsun, rahatlıq axtarırsınız. Bezmisiniz elə bir ki, bu getgellərdən çox bezmisiniz. Bəzilərinizin uşağı olmursa da, uşaq düşüncəsində olan insanlar. Bu son aylarda, 2023-ün son aylarında uşaq gözlənilir. İkiz evlad görsənir. İndiisə övlad göstərir, fərqi yoxdur, qız olsun, oğlan olsun, amma övlad göstərir. Övladının olmasını göstədir. Bir az sözünüz söhbətiniz var, yollarla əlaqəli gedişiniz, gəlişiniz var. O vaxtda ola bilər maliyyə ilə əlaqəli gediş-gəlişiniz var. Biraz əsəbləşirsiniz, əsəbləriniz pozulur, əsəbləşmirsiniz evlad da sonuşda, evlad gələcəksə də, yəni bu gediş-gəliş olmalıdır. Əsəbsiz gedin, gəlin, yəni bu işi həll eləyin. Sizə köməklik də olacaq. Yəni ki, həkimdir, dostdur, kimdirsə də bir köməklik e, əlini uzadacaqdır. Ehtiyatlı olun dostlarla da. Küs. Yəni yaranmasın bu gediş-gəliş vaxtında. Küs olan insanlar Yəni ola bilər ki, kimisədə hə, yoldaşımla 40 il yaşayırıq, küslük yaşayır. Nöqtə qoymaq istəyirsiniz bu işə. Sonlandırmaq istəyirsiniz. Baxın, bunu göstədir ki, hələ olacaq. Ola bilər. Bəziləriniz küssün və nəyisə də son qoysun, sonlandırsın, nöqtə qoysun, ayrılma ilə əlaqəli, özgürliyə çıxmaqla əlaqəli görürsüz. Burada nədir? Elə bir ki, o qədər yorulmusunuz ki, ayrılsanız gərəşirsiniz ki, özgürliyə çıxacaqsınız. Bu burada göstədir. Bəziləriniz özgürliyə çıxmağınızı göstərir. Yəni bunlar hələ yaşanılacaq, inşallah xeyriisi. Yəni pis həyatı heç kim sürmək istəməz də, ona görə deyirəm. Ola bilər ki, xeyrəyə doğru olsun bəzilərinizdə. Xəbər olacaqsınız. Bəzilərinizdə olacaqdı ki, baxın, bu şeydə yaşayacaqsınız. Küs olub ayrılan insanlar, sonlandırıqdısa da, həyatında nə isə də özgürliyə çıxıbsa da, həmin yoldaşı geri dönsün. Qadın olsun, kişi olsun, fərqi yoxdur. Yoldaşından xəbər gəlsin, barışıqla əlaqəli. Bu şeydə gözləyir. Küs olan insanlar gözləsin ki, yoldaşı barışığa gələcək, barışmaq istəyəcək və onun üçün də xəbər verəcək. Bu, yəni ki, aylarında 2023-ün sonuna qədər bu xəbər sizə gələcəkdir. Küslüyünüz insandan barışma ehtimalınız yüksək olacaqdır. Yenə də pula gələnlər, yenə də baxın, nədənsə də elə sizin fikriniz ancaq pulla əlaqəlidə, pul fikridir. Götür-qoy eləyirsiz, qazancla-nə ilə də fikr eləyəcəksiniz, amma fikir eləməyin, bir boşuna deyə fikir eləməyin, qazanc olacaq. Az da olsa, çoxdursa, qazançı olsa. olsa. Eləcə qazanmaq istəyin, yəni onu istəyərək. Bəziləri var ki, evdə oturur, deyir, iş tapa bilmirəm. Belə şey olmur. Gərək çıxıb axtarasan, iş tapmaq üçün, qazanc əldə etmək üçün çaba göstərsəsən. Bu bir böyüklərimizin bir sözü var, hərəkət səndən, bərəkət məndən. Atalarımızın sözü də deyirlər. Ona görə, yəni burada qazanc göstərir. Boşu boşuna, yəni özünüzə üzmünkü qazanc olmayacaq. Göstərir. Baxın, qazanc burada da göstərir, burada da göstərir. Qazanc olacaq. Bu da xeyirə qazanc olacaq. Nə rahat olmayın. Keşik qazanc olacaq sizə. Köməklik də olacaq. Bəziləri kömək gözləyirsə də kimdən isə də köməklik alacaqsınız pul tərəfində sizə yardım gələcək, kömək olacaq. Ola bilər ki, dövlət qapısına kimsə də dokument versin. Pullarla bağlı da yenə də dövlətdən pul almaq üçün o pulu gözləyib. Pul gələcək sizə. Xeyr olsun. Çox sağ olun, bizi izlədiyiniz üçün təşəkkür edirəm. Takib atmğı unutmayın. Bəyəni atın, takib atın, bizi itirməmək üçün çox sağ olun.